Fransanın dəniz aşırı ərazisi olan Yeni Kaledoniyada aksiyaların 4-cü günü sakit şəraitdə keçib. Fövqəladə vəziyyət ən azı 12 gün qüvvədə olacaq. Fransa hökuməti nəzarəti bərpa etmək üçün əraziyə əlavə qüvvələr göndərib. 1000 hərbiçidən ibarət qüvvələr dəniz və hava limanlarının müdafiəsini təmin edəcəklər. Komendant saatının müddəti də uzadılıb. İxşaşlar zamanı ikisi polis olmaqla 5 nəfər ölüb, azı 60 polis əməkdaşı yaralanıb. Toqquşmalar nəticəsində 214 nəfər həbs edilib. Daxili İşlər Nazirliyi bildirib ki, ölənlər arasında yerli kanak icmasının 2 nümayəndəsi də var. Nazirin sözlərinə görə 10 radikal fəal ev dustaqlığındadır. Yerli əhalinin Milli Şura rəhbəri vandalizm aktlarını və odlu silahdan istifadə etməklə baş verən zorakılıq hallarını pisləyib. Müstəqillik hərəkatının nümayəndələri zorakılıqda iştiraklarına dair ittihamları rədd edib. Hər bir insanın həyatı önəmlidir. Heç kəsin kiminsə həyatına qəsd etməyə haqqı yoxdur. Ona görə də biz buna çox təəssüf edirik. Vəziyyətin nəzarətdən çıxmasına da təəssüflənirik. Həmçinin gənc kanakların polislər tərəfindən öldürülməsi çox məyus edicidir. Bunu qəbul etmək və anlamaq çox çətindir. İxtişaşlar şəhərlərdə baş verir. Paytaxt Numeya'da ziddiyyətlər baş alıb gedir. Numeya'ya gəlsəniz, bunu öz gözlərinizlə görə bilərsiniz. Elə insanlar var ki, susuz, işıqsız, iş və təhsildən uzaq məhəllələrdə yaşayırlar. Şəhərin digər tərəflərində isə çimərliklərimiz var. Sanki Lacivərd sahilindəyik. Bu mövcud vəziyyətə gətirib çıxaran ən böyük səbəbdir. Biz müstəmləkə reallığını etiraf etməli olduğumuz bir nöqtəyə yaxınlaşırıq. İndiki hökumət isə bunu qəbul etmir. İxtişaşlardan sonra Yeni Kaledoniya sakinləri ərzaq çatışmazlığı ilə üzləşib. Numeya bölgəsindəki mağazalarda böyük növbələr düzülüb. İnsanlar bir neçə saat növbə gözləmək məcburiyyətində qalırlar. Bununla belə piştaxtalarda süd, çörək və digər ərzaq məhsulları demək olar ki, yoxdur. Bəzi supermarketlər məhdudiyyətlər tətbiq edib. Bir dəfəyə ondan çox adamı marketlərə buraxmırlar. Eyni kateqoriyadan olan məhsuldan 2 ədəddən artıq alınmasına icazə verilmir. Ekspertlər hesab edir ki, müstəmləkəçi ölkə olan Fransada söz azadlığı insan haqları kobud şəkildə pozulur. Fransa gizli müstəmləkə imperiyasıdır və deyə bilərik ki, Avropada mövcud olan ən böyük müstəmləkəçi dövlətdir. Onlar özlərini söz azadlığı, insan haqları, dünyəvilik və demokratiyanın çırağı kimi nümayiş etdirirlər. Amma əslində bunların heç biri deyillər. Onlar bunu dəfələrlə nümayiş etdiriblər. Ölkələrindəki qara dərililərin münasibətləri bunun bariz nümunəsidir. Onlar yoxsul təbəqənin əksəriyyət təşkil etdiyi sakit okean adaları olsun. Buranı strateji məqsədlərlə hərbi qüvvələrini yerləşdirmək üçün istifadə edirlər. Və son günlər Yeni Kaledoniya böhranını misal gətirmək olar. Yeni Kaledoniyanın yerli əhalisi yoxsulluqdan, ərzaq problemlərindən əziyyət çəkir. Və indi Fransa oradakı insanların siyasi hüquqlarını əllərindən alaraq ağdərililərə verir. Xatırladaq ki, Yeni Kaledoniyada etirazlara səbəb Fransanın minlərlə yeni miqranta səs verməsinin təmin edilməsidir. Bununla bağlı konstitusiyaya düzəlişlər edilib. Bu addım adanın 270 min əhalisinin, təxminən 40%-ni təşkil edən kanakların müstəqillik istəklərinin qarşısını alındığına yönəlməsi kimi qiymətləndirilir. Nümayişçilər dəfələrlə Fransa hökumətinin yerli əhalinin fikirlərini nəzərə almadan qanunvericilikdə dəyişiklik etməsinin yol verilməz olduğunu bəyan ediblər. Bunun 1998-ci ildə Fransa ilə Yeni Kaledoniya arasında imzalanmış Numeya sazişinə də zidd olduğu diqqətə çatdırılır.